Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı mövcud sanitar-epidemioloji vəziyyət, digər dövlətlərdə tətbiq olunan preventiv tədbirlər, eləcə də Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri təhlil edilərək xüsusi karantin rejiminin müddəti 31 may 2020-ci il gecə saat 12-dək uzadıldı. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Eyni zamanda əhali arasında virusa yoluxma sürəti, xəstələrin sağalma dinamikası nəzərə alınaraq, tətbiq edilən bir sıra məhdudiyyətlərin yumuşaldılmasına dair qərarlar da qəbul olunub. Belə ki, məhdudiyyətlərin yumuşaldılması mövcud sanitar-epidemioloji vəziyyət, xəstə sayı və yoluxma sürəti əsas götürülərək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri, Abşeron rayonu və digər regionlar üzrə mərhələ ilə həyata keçirilir. Bununla əlaqədar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 may 2020-ci il gecə saat 12-dən etibarən dövlət qurumlarının işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Dost mərkəzləri xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olunması istiqamətlərində fəaliyyətini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti də bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti, bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla, Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il gecə saat 12-dən etibarən yaşayış yerinə SMS icazə ilə xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunacaq. Dövlət qurumlarının işçilərinin tam sayda fəaliyyəti ictimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadə istisna olmaqla restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunacaq. Bulvar, park və istirahət məkanlarına girişə tətbiq olunan məhdudiyyət isə aradan götürülür. İctimai nəqliyyatda sərnişin daşıma xidməti istisna olmaqla qeyd olunan ərazilərdə rayonlar və şəhərlər arası gediş-gəliş də bərpa olunacaq. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Respublika üzrə ictimai yerlərdə, bulvarlarda və parklarda, eyni zamanda ictimai yaşayış obyektlərində bir yerdə insanların 10 nəfərdən artıq qruplarda cəmləşməsi isə qadağan olaraq qalmaqdadır. Respublika üzrə bütün təhsil müəssisələrində isə tədris, təlim, tərbiyə prosesinin dayandırılması 31 may 2020-ci il tarixinə də uzadılır. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda məhdudiyyətlər aradan qaldırılan sahələrdə işləyən şəxslər barədə məlumatları işə götürən tərəfindən elektron imzadan istifadə edildikdən sonra onların hərəkətinə yol verilir. Növbəti mərhələdə sanitar-epidemioloji vəziyyətdən asılı olaraq mövcud məhdudiyyətlərdən daha bir qisminin aradan qaldırılması ilə bağlı qərar veriləcək. Xatırladaq ki, COVID-19 virusu ilə bağlı ölkədəki sanitar-epidemioloji vəziyyət mütəmadi təhlil edilərək müvafiq qaydalar tətbiq olunur. Bu səbəbdən COVID-19 virusuna yoluxma dinamikası və xəstəliklə bağlı ölkədəki vəziyyət zərurət yaradarsa, xüsusi karantin rejiminin yenidən sərtləşdirilməsi isə mümkündür. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, Masallı, Quba, Cəllabad və Zərdab rayon icra hakimiyyəti başçılarının inzibati ərazi nümayəndəliklərinin bəzi vəzifəli şəxslərinin qanuna zidd hallara yol vermələri barədə yerli icra hakimiyyətlərindən rayon prokurorluqlarına daxil olmuş müraciətlərə baxılıb. Aparılan araşdırmalar nəticəsində Masallı rayon icra hakimiyyəti başçısının Ərkivan qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi İsrail Tağıyevin vəzifə saxtakarlığı edərək aprelin 1-dən 29-una dəyə olan müddətdə xüsusi karantin rejimi qaydalarını pozaraq sərbəst hərəkət etmək istəyən 74 nəfərə qanunsuz olaraq araşlar verməsinə şübhələr üçün
əsaslar müəyyən edilib. Eləcə də Quba rayon icra hakimiyyəti başçısının Vladimirovka kəndi inzibati ərazi dairəsi üzrə nümayəndəsi İslam Abayevində vəzifə saxtakarlığı edərək ayrı-ayrı şəxslərə Qusar rayonuna getmələrinə dair qanunsuz arayışlar verməsinə şübhələr müəyyən edilib. Bundan başqa Cəlilabad rayon icra hakimiyyəti başçısının Şiləvəngə kəndi inzibati ərazi dairəsi üzrə nümayəndəsi Bağır Şirəliyevin vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə Heydər Əliyev fondu tərəfindən aprelin 23-də imkansız ailələrə göndərilmiş ərzaq yardımının paylanılması zamanı negativ hallara yol verərək, ərzaq paylarını özünün və müavini Rəşad Seyfullayevin yaxın qohumlarına, o cümlədən kəndin imkanlı şəxslərinə paylamasına dair əsaslı şübhələr müəyyən edilib. Zərdab rayon icra hakimiyyəti başçısının Məmməd Qasımlı kənd inzibati ərazi idarəsi üzrə nümayəndəsinin müavini Mətaf Mikayılov tərəfindən də qanun pozuntusuna yol verilib. Belə ki, Mətaf Mikayılovun vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə, Heydər Əliyev fondu tərəfindən aprelin 23-də göndərilmiş ərzaq yardımını imkansız ailələrə deyil, yaxın qohumları və kəndin imkanlı şəxslərinə paylamasına əsaslı şübhələr müəyyən edilib. Qeyd olunan şəxslər müvafiq rayon icra hakimiyyəti başçılarının əmrləri ilə tutduqları vəzifədən azad edilib. Toplanmış materiallar üzrə Masallı, Quba, Cəlilabad və Zərdab rayon prokurorluqlarında Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işləri başlanılıb. Hazırda həmin işlər üzrə təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının Baş Prokurorluğu bu qəbildən olan qanuna zidd hallarla üzləşən vətəndaşlara müraciət edərək 961 nömrəli çağrı mərkəzinə məlumat vermələrini xahiş edir. Bu kimi əməllərə görə əlbəttə ki, peşmançılıq çəkirik. Bu sözləri Dövlət Təhlükəsizliyi Xidmətinin aprelin 29-unda həyata keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində saxlanılan Biləsuvar rayonu icra hakimiyyətinin sabiq başçısı Mahir Quliyev həbs edilərkən səsləndirib. Bu kimi əməllərə görə əlbəttə ki, peşmançılığımızı çəkirik. Sabiq icra başçısı daha sonra bu ifadələri bildirib. Stat, mən şəxsən özüm buraxdığım səhvlərə bugünkü durumuma görə çox utanıram. Vicdan əzabı çəkirəm. Statın sonu. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə Mahir Quliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, təkrar rüşvət alma, mənimsəmə faktlarına görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə məsuliyyətə cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Mahir Quliyev Prezident İlham Əliyevin aprelin 30-unda imzaladığı sərəncamla tutduğu vəzifədən azad edilib. Mən şəxsən özüm buraxdığım səhvlərə görə bugünkü durumuma görə çox utanıram, vicdan əzabı çəkirəm. Bugündən etibarən ay 95 markalı yanacağın qiyməti 10 qəpik ucuzlaşaraq 1 manat 10 qəpik təşkil edib. Dünya birjalarında neftin qiymətinin kəskin uzlaşmasına baxmayaraq Azərbaycanda yerli istehsalat olan Ay-92 markalı benzinin qiyməti isə dəyişməz olaraq qalır. SOKAR'ın İctimaiyyət Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov ucuzlaşmaya səbəb olaraq Azərbaycanda istifadə edilən Ay-95 markalı benzinin xaricdən idxal olunduğunu və bazar qiymətlərinə alındığını bildirib. Bazar qiymətləri dəyişdikdə isə ölkədə də həmin benzinin qiymətinin dəyişdiyini qeyd edib. Tarif Şurasının rəsmi açıqlamalarında isə dünya bazarlarında neftin ucuzlaşması fonunda Azərbaycanda benzinin qiymətlərinin əvvəlki səviyyədə qalmasına, Ay-92 markalı benzinin dəyərinin formalaşmasına təsir edən xərclərin dəyişməməsi ilə əlaqələndirilib. Açıqlamalarda Ay-92 markalı benzinin Azərbaycanda istehsal edildiyindən dünya bazarında baş verən proseslərin onun qiymətinə təsir etmədiyi və bu səbəbdən də hazırda benzinin qiymətinin dəyişdirilməsi məsələsinin müzakirə edilmədiyi bildirilib. Xatırladaq ki, Ay-95 premium markalı benzinin qiyməti martın 13-də 1 manat 50 qəpikdən 1 manat 20 qəpiyə düşüb. Bərdə rayon Xanarəb kənd sakini Fidan Acıyeva Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 190 manat bir dəfəlik yardımla bağlı müraciətinə imtina mesajı verilməsindən danışıb. Fidan Acıyeva əvvəllər həyat yoldaşının fəhlə işlədiyini, indi isə həm özünün, həm də həyat yoldaşının işsiz olduğunu bildirib. 5 yaşında bir qızının olduğunu, ikinci övladının isə may ayında dünyaya gələcəyini deyib. 190 manat yardımla bağlı nazirliyə müraciət etdiyini, ancaq müraciət tarixində ölkə xaricində olduğunuza görə
sizə 190 manat bir dəfəlik yardım verilməsindən imtina edilib, deyə ismarıcı aldığını qeyd edib. Fidan Acıyev isə bir ildir Azərbaycandan kənara çıxmadığını, ötən il Rusiyadan qayıtdıqlarını bildirib. Rusiyada olanda evlərində baş verən yanğın zamanı bütün əşyaların, sənədlərin, o cümlədən xarici pasportun yandığını bildirən Fidan Acıyev, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlunun köməkliyi sayəsində ölkəyə qayıtdıqlarını vurğulayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı isə öz növbəsində Fidan Acıyevanın xaricdə müraciət etdiyini bildirdi. Stat, Adiyatı Dövlət Orqanının informasiya sistemindən əldə etdiyimiz məlumata görə Fidan Acıyeva 2016-cı ildə Rusiya Federasiyasına gedib. Elektron bazada onun hazırda xarici ölkədə olduğu göstərilir və buna istinadən ona yardım verilməsindən imtina edilib. Fidan xanım Azərbaycana gəlsə belə, hüquqi sənədlərin qaydasına salmayıb. Yəni, onun adı hazırda xaricdə gedir. Statın sonu. İlk baxışdan Suriyanın bombalanmış yollarına bənzəsə də çəkilmiş bu görüntülər Zığdarəsi Hövsan Türkan yolundandır. 25 kilometrə yaxın olan Zığdarəsi Hövsan Türkan avtomobil yolunun ilkin mərhələdə 6,8 kilometr olan Zığ Hövsan hissəsinin, ikinci mərhələdə isə 17,7 kilometr uzunluğunda olan Hövsan Türkan hissəsinin yenidən qurulması nəzərdə tutulub. Ancaq yolun yarımçıq vəziyyətdə olması avtomobillərin rahat şəkildə hərəkət etməsinə mane törədir. Yolun 4 hərəkət zolaqlı olması nəzərdə tutulsa da hələlik 2 hərəkət zolağı istifadəyə verilib. Ərazidə işıq dirəkləri quraşdırılsa da gecə saatlarına doğru heç bir enerji ilə təchiz olunmur. Bəzi işıq dirəkləri isə güclü küləyin təsiri ilə aşmış vəziyyətdədir. Buna görə də yolda tez-tez ölümlə nəticələnən avtomobil qəzaları baş verir. Yarımçıq yol piyadalar üçün də ciddi təhlükələr doğurur. Belə ki, qəsəbə əhalisi ərazidə quraşdırılan yerüstü piyada keçidlərindən demək olar ki, istifadə etmir. Çünki bu keçidlərin biri qismən tamamlansa da, digər iki keçidin sadəcə təmir dirəkləri quraşdırılıb. Yolun tikintisi üçün əraziyə isə bir sıra texnika gətirilib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi söz növbəsində yolun təmiri və tikintisi üçün hökumətin əlavə vəsait ayırmasını gözləyir. Məlumat lövhəsində isə təmir və tikinti işlərinin 20 oktyabr 2015-ci ildə başlanılıb, oktyabr 2017-ci ildə bitməsi planlaşdırılıb. Hal-hazırda isə 2020-ci ildir. Mayın 2-sində Bakıda hərəkətin intensivliyinə və sıxlığına uyğun olaraq seçilmiş şəhərə əhəmiyyətli 200-dən artıq əsas küçə və prospektlərdə xüsusi kimyəvi maddələrlə növbəti dəfə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar olaraq maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmaması xahiş olunur. Amerika Birləşmiş Ştatları kəşfiyyatı koronavirusun süni yaradılmadığı qənaətində olduqları haqda məlumat yayıb. Məlumatda Amerika Birləşmiş Ştatları kəşfiyyatının COVID-19 virusunun insan əli ilə yaradılmadığına və genetik modifikasiya olunmadığına dair geniş alim konsensusu ilə razı olduğu bildirilib. Xəstəliyin heyvanla təmas və ya Wuhan şəhərindəki laboratoriyada baş verən insident nəticəsində yayıldığını müəyyən etmək üçün əldə olunan informasiya və kəşfiyyat məlumatlarının araşdırıldığı qeyd edilib. Xatırladaq ki, Amerika Birləşmiş Ştatları Prezidenti Donald Trump və dövlət katibi Mike Pompeo dəfələrlə Çinin virusun mənşəyi barədə məlumatları gizlətməkdə ittiham edib. Mike Pompeo Pekini koronavirusun təhlükəli infeksiya xəstəlikləri üzrə tədqiqatların aparıldığı Wuhan Virusologiya İnstitutunun laboratoriyasında sızması ehtimalı barədə açıqlama verməyə çağırıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.